Ve eyni zamanı bütün mobil telefonları ve diğer elektron kurguları söndürmenizi sizden xahiş edirik. Please ensure your window blind is up for takeoff and landing. We request that all mobile phones and other electronic devices be turned off during takeoff, landing and taxiing, as these items might interfere with the navigational and communication equipment of the aircraft. Bütün uçuş zamanı sərnişin salonlarında, eləcə də tualet otaqlarında siqaret çəkmək və elektron siqaretlərdən istifadə etmək qəti qadağandır. Təhlükəsizliyiniz və rahatlığınız üçün bütün uçuş zamanı qoruyucu kəmərlərin bağlı və görünən olmasını sizə tövsiyə edirik. Smoking and the use of electronic cigarettes in the passenger cabins as well as in the lavatories are prohibited at any time. For your own comfort and safety, we recommend keeping your seatbelt fastened and visible at all times. Sizə xoş və rahat uçuş arzulayırıq. Diqqətinizə görə təşəkkür edirik. Thank you for your attention. We wish you a pleasant flight.